Alimlər yatmağımızın hələ də səbəbini tapa bilməyiblər. Həyatımızın üçdə birini yataraq keçirdirik. Soyuq ocaqda yatdıqda qorxulu yuxu görmə ehtimalınız daha çoxdur. İnsan yuxusunu özü istədiyi üçün gecikdirən tək canlıdır. Digər canlılar yuxusu gəldikdə yatırlar. Ən uzun yuxusuz qalma müddəti 18 gündür. Yatarkən asqırmaq mümkün deyil. Axşam idman etdikdə gecə yuxunuz gəlməz. Delfinlər bir gözü açıq yatırlar. İnsanlar %12-si yuxularını ağ-qara görürlər. Yuxuda yalnız tanıdığınız insanların üzünü görə bilərsiniz. Yəni, ən azından bir dəfə belə olsun bir yerdə gördüyünüz insan. Zürafələr gündə 2 saat yatar. Bunu da 10-15 dəqiqə aralıqlı edərlər. Videomuzu bəyənib kanalımıza abunə olmağı unutmayın.